hazırda Ermənistan ordusunda anarxiya pik həddədir. Ermənistan qoşunlarının hamısı heç də baş nazir Nikol Paşinyana tabi deyil. Paşinyana tabi olmayan qoşun hissələrində kifayət qədər əsgərlər, iri rütbəli zabitlər, hərbçilər var. Ermənistanın keçmiş rəhbərləri Serj Sarkisyan və Robert Koçaryanın tərəfdarları olan zabitlər, hərbçilər atəşkəsi pozurlar. Çox vaxt onların atəşkəsi pozmasından heç Paşinyanın da xəbəri olmur. Heç şübhəsiz ki, bütün bunlar Ermənistan baş nazirinin zəifliyinin göstəricisidir. Oxu24.com xəbər verir ki, bunu publikaza açıqlamasında ehtiyatda olan general-leytenant Yaşar Aydəmirov Azərbaycan-Ermənistan sərhədində erməni hərbi birləşmələrinin son günlər silsilə xarakter alan hərbi təxribatlarına münasibət bildirərkən deyib. Son dönemler Kəlbəcər istiqamətində ermənilərin təxribatlarının sayı artıb. Əgər Zəngəzur istiqamətində Ermənistan tərəfi dəhlizin açılmasını gecikdirsə, o istiqamətdə də ordumuz hərbi əməliyyatlara başlaya bilər. Bu baş verərsə, həm Naxçıvandakı ümumqoşun ordunun hazırlıqlı bölmələri, həm də Azərbaycanın bu biri tərəfindəki qoşun hissələri birgə əməliyyat keçirəcəklər. Əgər zərurət yaranarsa, onlara üç tərəfli bəyanatının maddələrinin yerinə yetirilməsi üçün bu baş verə bilər.